Salam şagirdlər. Mən bu gün sapqurtlar haqqında danışacam. Video keçməzdən əvvəl bunu qeyd edim ki, bu tipli videoların, dərslərin, testlərin tamamlı gəlməsi üçün YouTube kanalıma abunə olmağı, komment yazmağı və like etməyi unutmayın. İndi isə keçək dərsimizin izahına. Deməli, insan asqarididir. İnsan asqarididir ümumiyyətlə ayrı-cinsətli bir heyvandır və İndi isə mənim danışacağam insan asqardıdır hansı ki, sapqurtlar tipinə aiddir. Qandamar və tənəffüs sistemi yoxdur. Arxa bağırsaq və anal dəliklər vardır. İki də anal dəlikə də sapqurtlarda əmələ gəlmişdi. E, deməli, bunlarda əsasən cinsiyyət müxtəlifliyi var. Yəni erkək fərdlər daha kiçik və e, nisbətən e, qıvrılmış formada, dişlər isə daha böyük və düz olur. Bunlarda e, daha çox, deməli, dişilər 15-40 sm-ə qədər ve erkekler ise 15-21 santimetrə qədər olur. Bunlarda əsasən həzm ağızla başlanılır. Üç dodaqlı ağız, daha sonra udla, qida borusu, Mə mədə də hər bunlarda yaramayır. Üç dodaqlı ağız, udla, qida borusu, bağırsaq, bağırsaq, bağırsaq düz orta var, xıbarsa bağırsaq dərin bartı və nəhət anal dəliklə nəhayətlənir. Yəni qida bir istiqamətdə hərəkət edir. Baxın, hissələrini göstərmişəm. İfrazatı bircüt ifrazat kanalından ibarətdir və tək axarlıq xarici açılır. Tənəffüs xuyu, xüsusi tənəffüs orqanları yoxdur. Bunlar əsasən sinir sistemində, xüsusi sinir düyünləri bu ultraq ətrafasını halqa san ibarətdir. Historkanlar parazitə tərzi ilə bağlar ediksu edilib. Çoxan mara əsasən dişi bərtdə 2 yumurtalıq, erkəkdə isə 1 toxumluq mövcuddur. Bunlarda sait dəyişmə yoxdur. Bunlar 200 minə qədər yumurta qoyur. Ancaq və ancaq insanda parazit həyat tərzi. Deməli keçirən canlılardır. Bunlarda əsasən sürfələrin inkişafı üçün tək lazım olan rütubət, istilik və oksigendir. Yəni oksigenli mühitdir. Və bunların yaratdığı xəstəlik əsasən askaridoz xəstəliyi adlanır və bunlarda deməli belə deyək də bunların mü müəyyən inkişaf dövrəsi olur və bunlarda əsasən rast gəlindik hissələri biz qeyd edib insan ancaq yuxarı boşluğunda yenə yəni, ağ yer ola bilər, qara yer ola bilər, ürəyin sağ hissəsi ola bilər məsələn alveolar ola bilər, bronxlar ola bilər. Yəni bu hissələrdə rast gəlinir. Hətta beyində belə rast gəlinə bilər, lakin bu aşağı boş venə olsun, və yaxud da sidik kisəsi olsun, və yaxud da böyrəklər olsun, bu hissələrdə biz məs bu, yəni subqurdlara rast gəlməyəcək. Yəni o hissələrdə ümumiyyətlə olmur. Ağciyər venasında olmur, amma ağciyər arteriyasında olur. Yəni buna da diqqət etmək lazımdır.